Bir müddət əvvəl Xocalı rayonunun Fəruh kəndinin erməni qanunsuz dəstələrindən azad olunması ilə bərabər burada insan sümüklərinin aşkar edilməsi 30 ildir itkin düşən şəxslərin ailəsində bir ümid yaratdı. Bu illər ərzində qardaşından heç bir xəbər ala bilməyən Hakim Qubadov, Fəruh kəndində aşkarlanan sümüklərin qardaşı Vüqar Qubadova da aid olduğuna ümid edir. Vüqar Qubadov 1973-cü ildə Salyan rayonunun Qarabağlar kəndində dünyaya göz açıb. 1991-ci ildə Rusiyada hərbi xidmətdə olub. Birinci Qarabağ müharibəsi başlayanda könüllü olaraq ordu sıralarına yazılıb. 1992-ci ilin əvvəlində döyüş bölgəsinə göndərilib. Sentyabrın 19-unda gedən döyüş, Fəruh dağında gedən döyüşlərdə bunlar dəstəklə hücuma keçiblər, ermənilərlə deməli, güclü müharibə gedib, bunların çox qat-qat az olmağına baxmayaraq, bunlar möhkəm vuruşublar. Qardaşım yaralanıb, Neftçala rayonundan olan yaxın dostu İlham Dadaşov bunu götürüb qucağına, döyüş bölgəsindən çıxartmaq istəyəndə o da vurublar. Hakim Qubadov deyir ki, qardaşı sonuncu dəfə toyda iştirak etmək üçün 1992-ci ilin sentyabrın 13-də evə qayıdıb. Səhəri gün isə yenidən hərbi hissəyə yollanıb. Hazırda Fəruh kəndinin azadlığa qovuşması ailədə həyəcanla qarşılanıb. Fəruh dağı azad olunandan sonra siyasına baxdıq, gördük ki, orada mən də qardaşımın adı var. DNK analizləri götürülüb, yəqin ki, dəqiq məlumat bizə xəbər veriləcək. O hissi mümkündür demək, o yaşayanlar bilər, o hissi keçirdənlər bilər. O, onsuz da mən o desəm sizi o başa düşünməzsiniz. Niyə görə ki, Allah heç kəsə göstərməsin. O elə belə hissdir. O heç kəs başa düşünməz. Allah hamısına rəhmət eləsin. Onlar hamısı mənim qardaşımdır. Allah onlara rəhmət eləsin. Onların sayəsində bugünkü nəsil, gələcək nəsil yaşayır, yaşayacaqdır. Qeyd edək ki, bir neçə gün öncə 1-ci Qarabağ müharibəsi zamanı Fəruh yüksəkliyində itkin düşmüş Azərbaycan hərbçilərinin siyahısı açıqlanıb. 62 nəfərin adının yer aldığı siyahıda Vüqar Qubadovun da adı var.